Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 İnternet Televiziyasının efirində yayımlanan Sizin Tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Bugün biz qarşıdakı dəqiqələrdə Azərbaycan müxalifətinin mövcud durumu və ictimai-siyasi vəziyyəti müzakirə edəcəyik. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda Sərdar Zəhəroğlu, xoş gəlmişsiniz. Azərbaycan Demokrat Partiyasının sədri, xoş gəlmişsiniz Sərdar bəy. Və məndən solda əyləşən Mübariz Əhmədoğlu, xoş gəlmişsiniz Mübariz müəllim. Siyasi İnnovasiya və Texnologiya Mərkəzinin rəhbəri. Sərdar bəy, ilk sualı sizdən başlayaq. Bildiyimiz kimi, dünənləri müxalifətin bir neçə partiyadan ibarət olan bir koalisiyasının toplantısı keçirildi və bəzi məsələləri müzakirə etdilər. Bu barədə xahiş edirəm, qısa olsun. Bilirsiniz ki, bu bir ənənədir ki, iqtisadi sferada baş verən hadisələr, sosial və siyasi sferada bu və başqa şeylər nəticələnir. Bu baxımdan biz son vaxtlar Azərbaycanda başlanmış və böyük sürətlə inkişaf edən və ictimai siyasi həyatımızı bütün sahələrini əhatə edən total böhranla bağlı mı? Bu total böhranın sosial və siyasi sferdə gətirə biləcəyi nəticələri özümüz üçün müəyyənləşdirmək üçün belə bir müzakirə təşkil eləmişdik və iqtisadiyyatda baş verən hadisələrin, çöküşün sürəti, hansı sürətlə sosial hadisələri gətirib çıxara bilər, hansı siyasi nəticələri gətirib çıxara bilər, bu məsələləri müzakirə elədik həmin tədbirdə. Və tədbirdə müzakirədə məlum oldu ki, ölkədəki böhranın əslində baxsan üç ciddi mühüm səbəbi var. Birincisi, qlobal iqtisadi böhrandır. Hansı ki, Azərbaycan da bu qlobalaşma prosesində daxil olduğuna görə ölkəmizin həyatında, bütünlükdə dünya ölkələrinin hamısında baş verən çöküş, iqtisadi çöküş Azərbaycanda da qanuna uyğun olaraq müşahidə olunur. İkincisi, Azərbaycan iqtidarının yanlış neft siyasətidir. Bu, Holland sindromu deyilən bir sindromdur ki, ölkədə istehsal böhranı şuurlu şəkildə yaradıldı, xammal istehsalına görə digər istehsal sahələri yaradılmadı. Bu da istehsal böhranı adlandı iqtisadiyyatda. Və bu iqtisadi böhran təbii şəkildə maliyyə kredit böhranına, oradan isə istehlak böhranına gətirib çıxan, yəni bugünkü Azərbaycan xalqının düşdüyü ağır sosial iqtisadi vəziyyətin səbəbi budur. Baxın, neftin həm hasilatının azalması, həm dünya bazında qiymətin aşağı düşməsi ona gətirib çıxardı ki, Azərbaycan dövlət büdcəsi bundan əvvəlki illərdən 3 dəfə az rəsmən müəyyən oldu. Əvvəllər 24 milyard dollar bizim dövlət büdcəmizdə, bugün təxminən 7 milyarda yaxın dövlət büdcəsi müəyyən olur və Maliyyə Naziri belə hesab edir ki, bu büdcədə real deyil və bu büdcədə təzədən baxmaq deməli azalma ehtimalı. Hətta azalma ehtimalı var. Çünki Azərbaycan manatı böyük sürətlə ölür, dolların kursu qalxır. Bu isə dövlət büdcəsində gələn gəlirlərə təsir edəcək. Yəni faktiki olaraq 7 milyardlıq dövlət büdcəsi belə Azərbaycanın bugünkü iqtisadi potensialını düzgün özündə ifadə edə bilmir. Yəni və hökumət burada iki yol tutur. Birincisi, mümkün qədər dövlət büdcəsinin ağırlığını fiksal təzyiqlər vasitəsilə vətəndaşların üzərinə salmaq, cərimələr artırılır, vergilər artırılır, uçot dərəcələri qaldırılır, kommunal xərclər artırılır. Əksinə baxsan, bütün dünyada qəbul edilmiş üsul bundan ibarətdir ki, ölkədə iqtisadi böhran başlayacaq, birinci növbədə bunlar aşağı salınmalı. Çünki onsuz da zatən vətəndaşlar azlıq, məhrumiyyət üzərindədir. Bu tərəfdən dövlətin bütün idarə etməsini, bütün xərclərini də xalqın üzərinə salırsansa, demək xalq iki qat deməli bu məhrumiyyətlərə duçar olur. Üçüncü böhranın səbəbi isə Azərbaycanda son 10 illiklərdə, yəni müstəqillik əldə etdiyimizdən sonra formalaşmış korrupsiyayla kriminal hakimiyyətin olmasıdır. Yəni hətta Amerika kimi güclü bir iqtisadiyyat Azərbaycandakı idarə etməklə idarə olunsa belə Amerika iqtisadı çox qısa müddətdə buna dözə bilər. Yəni bizim sadəcə olaraq indiyə qədər ona görə sosial böhran inkişaf etməmişdir ki, bir tərəfdən Rusiyadan bilirsiniz bir neçə milyard dollar pul gəlirdi. Rusiyanın özü iqtisadi krizə məruz qalıb oluyor. Artıq o gəlir, gəlmir. Avropadan belənci bir nəhəng Azərbaycana yardım gəlirdi. Bilirsiniz, yarım milyon Azərbaycanlı Avropaya mühacirə edib. Bugün Avropa özü krizə düşdüyünə görə Avropadan da bu cürə gəlirlər gəlmir. Yəni, ölkədə nisbi belə deyək də inkişaf və ya da nisbi yaxşı həyat şəraiti kimi gözlənən vəziyyətin ki pərdə arxası şərtlər, o şərtlər aradan qalxıbdır və neftin qiymətinin süni sürətdə qalxması hesabına Azərbaycan iqtisadı güya hansısa bir iqtisadi inkişafdan danışıldı və bu kriminal korrupsiyanı idarə etmək ki var, bu demək olar ki dövlətin bütün resurslarını havaya sovurdu, hansı ki bu resurslar həm beynəlxalq ekspertlər, həm neft kontraktında
tərəf olan ölkələr, hətta o cümlədən müxalifət dəfələrlə xəbərdarlıq etmişdi ki, neftdən gələn gəlirlər iri layihələrə yox, zahiri cəhcaları nümayiş etdirən tikintilərə yox, mənasız xəstələrə yox, bilavasitə istehsal sahələrinə yönəldilməlidir və neft azalmaq vaxtına çatmış, belə müəyyən də olunmuşdu ki, bu 11-ci ildə Azərbaycan neft rəsmə başlayacaq azalmağa. O vaxtda artıq Azərbaycan neft istehsalı ölkəsindən bir istehsalçı ölkəsindən çevrilsin və dövlət büdcəsi artıq istehsal üzərində formalasın. Baxın, 1993-cü ildən bu tərəfə Sovet hökumətindən qalma təxminən 60 milyard dollar dəyərində, bunların özünü hesabladığına görə 4 milyard dollar dəyərində dövlət və ictimai əmlak özəlləşdirilibdir. Neft şirkətinin rəsmi məlumatına görə indiyə qədər neft şirkəti xarici ölkələrə 50 milyarda yaxın investisiya qoyur. Bugün dövlət büdcəsinə nə bu xarici investisiyadan bir qəpik pul gəlir, nə də özəlləşdirilmiş müəssisələrdən bir qəpik pul gəlir. Onda sual olunur, bu özəl investisiya ki qoyulubdur, bu investisiyanın yanlış qoyulubsa, bunun günahı kimdədir, yox əgər düzgün qoyulubsa, bu investisiyadan gələn gəlirlər haradadır. Və yaxud da, əgər bu özəlləşdirilmə siyasəti düzgün aparılıbsa, niyə əvvəlki illərdən nisbətən, məsələn, həmin məsələlər vaxtı ilə Azərbaycan Sovet Sosializm Respublikasının büdcəsini təmin edildi. Bugün isə həmin məsələdən bir qəpik də dövlət büdcəsində pul gəlmir. İndi sual olunur, özəlləşdirilmiş müəssisələr haradadır və nə üçün onların gəlirləri dövlət büdcəsində gəlir. Beləliklə, Azərbaycan iqtidarının həyata keçirdiyi yanlış iqtisadi islahatlar 1, korrupsiya cinayətkar idarə etmə 2, yanlış neft siyasəti 3, üstündə gəlsək qlobal iqtisadi böhranı Azərbaycanda kiçik bir dövlət, kiçik bir cəmiyyət təbii ki, çox ciddi və ağır sosial iqtisadi nəticə gətirib çıxartmalı idi ki, biz artıq 2016-cı ildə çöküşün başlanacağını artıq yaşamağa başlamışıq. 17 və 18-ci illərdə biz Azərbaycanda olduqca ciddi sosial-siyasi problemlərlə üzləşəcəyik. Təşəkkür edirəm. Mürəz müəllim, ölkə başçısı səviyyəsində etiraf olunur ki, 2016-cı il çox ağır keçdi. Sizcə bunların səbəbləri nədən ibarətdir və ümumiyyətlə bu bəyanata fikriniz nədir? Təbii ki, yəni ölkə prezidenti ölkənin prezidentidir, yəni ən məlumatlı, ən səlahiyyətli şəxsdir. Onun dediyi, məsəl üçün, bəyanatı, onun səsləndirdiyi fikri şübhə altına qoymaq üçün gərək o qədər bilgin ola, o qədər deyək ki, məlumatın ola. Ona görə mən onun dediyi fikrə heç bir belə deyək də apponentlik eləməyə lüzum görmürəm. Həqiqətən 2016-cı il ölkəmiz üçün ağır idi. Eləcə də mən Sərdar bəyin təsnifi ilə də razıyam o klasifikasiyası ilə, yəni qlobal deyək ki, böhran ölkənin düzgün idarə etməsi, ölkənin planlaşdırılmasında deyək ki, misal üçün buraxılmış bəzi, deyək ki, diqqətdən kənarda qalmış bəzi məsələlər. Kriminal idarə etmə? Yox, o termin zərrə qədər yerində olmayan termindir, zərərli termindir. Yəni, mən ilə başa düşürəm, o termin ümumiyyətlə biz yaxın buraxmamalıyıq. Ən az ona görə ki, icazə verin. Əvvəla ona görə ki, korrupsiyoner dediyimiz və yaxud o, pulu mənimsəyən adamlar dediyimiz adamların da təhsili var, intellekti var. Onlar pulu və yaxud nəyisə uğrayıb Azərbaycandan qaçmaq niyyətində olmayıblar. Bu və digər formada deyək ki, o pul da Azərbaycanın daxili iqtisadi həyatında, daxili sosial həyatında iştirak edib. Bu, yəni ayrıca deyək ki, bu məsələ üzrə ki, vaxt olsa mən ayrıca da danışaram. Amma o təsnifdə ki, yəni 3 kateqoriya var. Sərdar bəy elə məsələni qoydu ki, elə üçünün də rolu elə bərabərdir. Yəni, amma əslində, mən sizə deyim ki, qlobal iqtisadiyyatda gedən problemlər çox dəhşət dərəcədə, belə deyək ki, yəni, idarə olunması mümkün olmayan çox çətin problemlərdir və mən bu hamının gözünün qabağındadır ki, təkcə Azərbaycan bu problemlə üzləşməyib, bütün dünya problemlə üzləşib. Qazaxıstan Qaşıqanı açır, özündə 92 neft yox, 92-ci benzin yoxdur. Yəni, elə əcaib forma da gəlir. Türkmənistanın, Qazaxıstanın nefti də, qazı da bizdən çoxdur. Türkmənistan bir 10 dənə proqramın təxirə saldı, qazın qiymətini qaldırdı, əhaliyə verilən unun, qazın, neftin nə ucuz ki verilirdi, hava hamısını dayandırdı. Yenə əhali növbədədir. Bu nə problemdir, bunu bilmir. İranın üzərindən sanksiyalar götürülüb, İrana pul gəlir. Amma İranın pulu devalvasiya gedir, İran iqtisadiyyatı geriyə gedir. Yəni bu qloballaşma, qlobal iqtisadi böhran
Bu nə bir şeydirsə, yəni bunun hökmən dünya miqyasında, dünya çaplı iqtisadçılar bunun təhlilin verməlidir və çıxış yolunu göstərməlidir. Yəni, durum deyim ki, tək ilə qlobal böhran, bir dənə ümumi sözlə deyək ki, qlobal böhran var, Azərbaycana təsir elədi, yox. Qlobal böhran bu vaxta qədər görünməyən yenə deyək də problemdir. Ən azı mən, misal üçün, yenə deyirəm də, o regionu tədqiq eləyən mərkəzin rəhbəriyəm, bu dövlətlərin hamısının iqtisadiyyatında baş verilən makroiqtisadi göstəricilər mənim gözümün qabağındadır, mənim diqqətimdədir. Qazaxıstanı başa düşmək olmur. Yenə deyirəm, Qazaxıstan bizdən qat-qat varlıdır. Qazına görə, neftinə görə, Türkmənistan üçün İran dünya miqyaslı dövlətdir. İran çapına görə Azərbaycanla, Qazaxıstanla, yerə Türkmənistanla müqayisə ola bilməz. Həm yaşına görə, həm belə deyək də parametrinə görə. Ona görə ilk növbədə mən məsələni deyək ki, məsələn Azərbaycanda bugünkü problemlərdə mən o qlobal iqtisadi böhranın payın harca mən 70% götürürəm. Yəni, o Sərdar bəy, yenə deyirəm, elə deyir ki, görə, yox, elə deyil, 70%. Qaldı ki, o qalan 30%-ə, əvvəla ölkə prezidentinin bəyanatı var. Ölkə prezidenti dedi ki, biz neftsiz iqtisadiyyata keçirdik. Sadəcə, proseslər bizi 4 il, belə deyək ki, yəni qabaqladı. Yəni, dövlət çox hakimiyyət, çox normal başla, təmkinlə oturub proqramını hazırlamışdı ki, insan kapitalı hər şeyi üstələyir, Azərbaycan iqtisadiyyatı qeyri-neft iqtisadiyyatına keçir. Amma birdən-birə deyək ki, dünya bazarında neftin qiymətinin aşağı düşməsi və onun dərəcəndə belə əzayi formalı qlobal böhran, yəni qəflətən yaxaladı. Qaldı ki, misal üçün, üçüncü parametr ki, yəni, misal üçün, məmurlarımızın davranışı, bəli, mən bununla sizinə razıyam ki, bizim məmurlarımızın özünün də belə deyək ki, yəni, müəyyən mənədə subyektiv davranışları var. Burada da, yəni, məmurlarımızın da ilk növbədə mən subyektiv davranışında inanın, yəni, mənim borcum deyil Azərbaycan məmurlarını müdafiə eləmək. Mənim, deyək ki, məşğul olduğum konkret belə deyək ki, yəni, bəlli bir sahə var, o sahə nədir? Yəni, məmurlar barədə rəy bildirmək, yaxşıya, pisə, yəni mənim regional proseslər kontekstində mənə aid olan məsələ deyil. Amma, yəni durub indi bu müzakirə mövzuları, məsəl üçün, məmura hər şeyi məmurların üstünə qoyaq, bu belə də deyil. Məmurların da müəyyən qədər davranışında, onların övladlarının davranışında qlobal amillər, yəni xarici amillər, oradan görürlər, buradan görürlər, internet o çıxır, o belə yaşadı, bu belə yaşadı. Təsəvvürləyin, elə bizim o bayaq sadaladığımız dövlətlərdə əhalinin davranışı, Rusiyanın özündə məmurların davranışı, Türkiyədə məmurların davranışı, istərsəməz bizim də məmurlar, mən də o cür cahcəlalı ev tikməliyəm, villa tikməliyəm, imarət tikməliyəm, mənim də deyək ki, günortam, tutaq ki, təyyarənin Londonda filan restorandan götürülüb gəlməlidir. Yəni, bu məsələlər var. Amma mən elə başa düşürəm, ilk növbədə hal-hazırda Azərbaycan dövləti ki, o kursu götürüb, yəni mən razıyam, mən də müəyyən qədər, daha doğrusu narazıyam ki, yəni 2006-cı ilin əvvəlində Azərbaycan hökuməti ki, bu maliyyə böhranı ilə iqtisadi problemlə mübarizəyə başlamışdı, o problem özün 2016-cı ilin sonunda, yəni bizim indi bax, bu günlərimizdə özünü doğrultmalı idi. Özə səhv deyim ki, 2016-cı ilin əvvəlində, ta 2016-cı ilin, təxminən bir 3 ay bundan qabağa qədər Dünya Bankı, Beynəlxalq Valyuta Fondu, Fitch, Moody's, bütün bu beynəlxalq təşkilatların hamısının Azərbaycan iqtisadiyyatında aparılan işlərlə bağlı, Azərbaycan hakimiyyətinin gördüyü işlərlə bağlı verdiyi rəylər hamısı müsbətdir. Yəni, Azərbaycan hökuməti, şəxsən prezident özü çox çevik işləyib, müntəzəm tədbirlər keçirilib, deyək ki, izlaslar keçirilib, konferanslar keçirilib, müvafiq bir 5-6 dənə sırf deyək ki, maliyyə sabitliyi, iqtisadi islahatlarla bağlı bir 5-6 dənə struktur yaradılıb. Yəni, o beynəlxalq valyuta fondu, Dünya Bankı, beynəlxalq maliyyə təşkilatları, maliyyə qurumları, hamısı Azərbaycan rəhbərinin, Azərbaycan prezidentinin gördüyü işi müsbət dəyərləndiriblər. Ona görə mən qayıdıram rap sözümün əvvəlinə ki, yəni bu nəticənin əgər atılan addımlar düzgündürsə, yəni Beynəlxalq Valyuta Fondunun standartlarına uyğun gəlirsə, Dünya Bankının deyək ki, kriteriyalarını ödəyirsə, effekt vermirsə, demək burada Azərbaycanın rəhbərində o qədər də günah yoxdur, aparılan işlərdə günah yoxdur. Günah, yenə deyirəm, ən çox o qlobal problemin, mahiyyətin başa düşülməməyindədir. Təşəkkür edirəm. Üzr istəyirəm, bu böhrandan qabağa ölkədən çoxlu neft istehsalı olunurdu, alıcısı da vardı. Amma iqtidar deyirdi ki, bu bizim subyektiv fəaliyyətimizin nəticəsidir. Yəni bizim komandanın, bizim ağlımızın məhsuludur. Biz olmasaq heç kəs Azərbaycan, məsələn, Elçibəy dağıdırdı Azərbaycanı, biz görsək Azərbaycanı.
necə olur ki, ölkədə yaxşı işlər olanda qlobal stabilliyə görə, bu olur iqtidarın fəaliyyəti. Ölkədə böhranı olanda bu olur qlobal faktor. Necə olur? Bəs ondan əvvəlki inkişafı niyə demirdi ki, bunun bu hökumətdə heç bir aidiyyatı yoxdur? Çox neft çıxarır, xarici şirkətlər, nefti çox çıxardır, çox satır, Azərbaycan çox pul gəlir. Azərbaycan iqtidarı bu inkişafda hər hansı analoq olmayan hakimiyyət, analoq olmayan idarə etmə, harada qaldı bəs orada? Yo, belə çıxır ki, mənlə başa düşürəm, Sərdar bəy elə siyasətçidir ki, o təbliğatla, deyək ki, reallığı ayırmağı bacarır. Yəni, əgər biz prezidentin bir dəqiqə çıxışlarına fikir veririksə, Azərbaycanda baş verən proseslərin hamısının ən böyük tənqidçisi, ən böyük təhlilçisi şəxsən prezident özüdür. Sadəcə onu diqqətlə oxumaq lazımdır ki, Sadalıyev hər bir prezidentin niyə sən burada prezidentin adını, bir dəqiqə, niyə prezidentin adını çəkdin? Əlfisinə çox maraqlı ki, Azərbaycan iqtidarında da, o cümlədən iqtidarın belə deyək, ekspertləri kimi mübahisə adamların hamısında ölkədə baş verən bütün cinayəti, bütün sosial böhranı gətirib prezidentinə bağlayırlar. Bütün hər şey prezident düşünür. İndi adama deyirlər, əgər doğrudan da ancaq prezident düşünürsə bu xalqın taleyini, bunun Nazirlər Kabineti nəyə lazımdır, bunun parlamenti nəyə lazımdır, bunun digər dövlət strukturları nəyə lazımdır. Bu nə deməkdir? Bütün ölkədə baş verən məsuliyyətini İlham Əliyevin şəxsən üstünə yıxmaq. Məqsəd budur. Yəni bu güya elə bilirsiniz ki, prezidentə hörmət edirlər. Necə yəni? Prezidentə görə Maliyyə Nazirliyinin işinə görə, Vergi Nazirliyinin işinə görə, Baş Nazirin fəaliyyətinə görə cavab verməlidir. Niyə sən elə düşünürsən ki, İlham Əliyev hər şey eləyir? Belə çıxır bu korrupsiya, bu cinayətkarlıq, İlham Əliyev nə edəcək? Həmin bir dəqiqə, Rabitə Nazirliyi var, orada millətlərlə korrupsiya müəyyən olundu. Milli Təhlükəsizlik Naziri var, orada böyük bir cinayətkar şəbəkə aşkar olundu. Mən deyəndə ki, korrupsiyonlar kriminal deyir ki, bu ifadə düz deyil. Bunu hökumət özü deyir ki, apardığı cinayət işlərini göstərir ki, Milli Təhlükəsizlik Nazirliyində kriminal bir qrup formalaşıb, Rabitə Nazirliyində indiki vəziyyətə yox, bir korrupsiyonlar rejim formalaşıb, qrup formalaşıb. İndi bu dəqiqə Maliyyə Nazirliyi yox. Rabitə Nazirliyi işdən kim çıxartdı? Korrupsiya. Milli Təhlükəsizlik Nazirliyi işdən kim çıxartdı? Ay, söhbət nədən gedir? Kim işdən çıxartdı, kim qoymuşdu? Ya, üzr istəyirəm. İndi adamdır, etimad göstərilib, irəli çəkilib. 10 dənə adam irəli qoyulub, bunun ikisi etimad doğrulmuyor, ikisi avut bayırdadır. Kim məsələn? Əli İnsanov, 1. Götürcünə Fəhrəd Əliyev, 2. İndi götür Rabitə Nazirliyi, 3. Milli Təhlükəsizlik Nazirliyi, 4. Digər nazirlik və komitələr yoxlanarsa, sizcə, bax bu televizorda danışırıq, hansında nöqsan aşkar olunmaz? Özü də astronomik rəqəm, bax indi bu dəqiqə diaspor işinin, komitənin fəaliyyətinə bağlı mətbuatda çıxışlar var ki, millətdən orada pul xidmətləndirir. Maliyyə Nazirliyinə neydi, vergi Nazirliyinə neydi, söhbət nədən gedir? Burada biz əgər millət olaraq iqtidarlı müxalifəti düşdüyümüz vəziyyətdən çıxmaq istəyiriksə, birinci növbədə problemimizi düzgün diaqnoz qoymalı, sonra müalicə eləməli. Diaqnoz səhvdirsə, hansı müalicəni aparır, xəstə sağalmaz, mən həkim kimi deyirəm. Azərbaycan iqtidarının düşdüyü sosial-iqtisadi vəziyyətdə səhv diaqnoz qoyduğuna görə, heç bir islahatı, heç bir investisiya olmayacaq, heç Azərbaycana pul qoymaz. Heç bir tədbir Azərbaycan bu vəziyyətdən çıxarmır, çünki diaqnoz düzgün qoymur. Təşəkkür edirəm Sərdar bəy. Üzr istəyirəm, bir dəfə. Burada da deyilir ki, prezident düşünür. Deyir ki, prezident düşünür. Prezident bir, əvvəla biz bilirik ki, prezidentin sərəncamları icra olunmur. Bir çox sərəncamlarını bir gündən sonra dəyişdiriblər, özü dəyişdirib. Digər tərəfdən açıq şəkildə yerli strukturlar prezidentin sərəncamını icra eləmirlər. Tamojlu ilə bağlı verdiyi birisi sənəcəmlər dəyişdirildi, başqa sahələrlə bağlı verdiyi sənəcəmlər. Siqaretin qiymət artımı ilə bağlı. Dəfələrlə olub bu. Və faktiki olaraq bugün hamı barmağını İlham Əliyevə tuşlayır ki, hər şeyə o göyə hörmət edirlər. Hər şeyə o düşünür, hər şeyə o çıxış yolu tapacaq. İndi mən deyirəm, sabah bu çıxış yolu tapılmadı. Siz istiqamət verirsiniz, gedin prezidentin üstündə də bunun nə Nazirlər Kabinetində, nə Maliyyə Nazirlər, nə Vergi Nazirlər, nə başqa heç kəsə aidiyyət yoxdur. Bütün günahlar İlham Əliyevdə, gedin onun üstündə. Bu deməkdir, deyəndə ki, prezident hər şeyi düşünür. Prezident hər şeyi düşünmür, eləmir. Ölkədə bir komanda var, hər hənin öz səlahiyyəti var. Özünün, məsələn, maliyyə nəzarətini bəyəm İlham Əliyev həyata keçirdi ki, bugün millətlərlə pul oğurlanıb, heç kəs cavabdehlik daşımır. Bunu İlham Əliyev həyata keçirmir ki, bunu Maliyyə Nazirliyi keçirdi. Və yaxud da İqtisadi İnkişafından İqtisadi İnkişaf Nazirliyi var. Bugün bir dənə zavod fabrik yoxdursa, dövlət büdcəsində istehsal sahəsində gəlir-gəlmirsə, İqtisadiyyat Nazirliyi cavab vermir. Kənd təsərrüfatında 47 milyard dollar pul qoyublar, kənd təsərrüfatından 1 manat dövlət büdcəsində pul gəlmir. İlham Əliyev niyə buna cavab vermir?
ünvanıdır. Təşəkkür edirəm Sərdar bəy. Bəs onda bu kənd təsərrüfatı nazirinə işlə məşğul olmalıdır. Müəllim əli, belə deyək də, 2016-cı il mart ayının təqribən 16-sında yol xəritəsi deyilən bir iqtisadi nəqliyyatla bağlı sərəncam imzalandı. Amma hələ bugünə qədər də yəni o sərəncamdan irəli gələn məsələlər yəni həll olunmayıb. Yəni mən üstünüzəm sualı tamamlamaq istəyirəm ki, burada ölkədə bu cür laqeydli və həm də ki, vəziyyətin bu həddə gəlib çatması ölkədə cəzasızlıq mexanizminin daha çox işlənməsi kimi qiymətləndirə bilərik ki, məsələn, biz qeyd edirik ki, baş verən cinayətlərə görə, bunlar hər arada ictimaiyyətdə məlumdur da, ciddi şəkildə heç kim cavabdehlik daşımır. Orduda da belədir, başqa sahələrdə də belədir. Yəni, bu baş verənləri cəzasızlıq kimi, cəzasızlığın nəticəsi kimi qiymətləndirə bilərikmi? Əvvələ qoyun mən... Və Sərdar bəyə də dediklərinə, əlbəttə ki, cavab vermək hüququ var. Əvvələ Azərbaycan konstitusiyaya görə prezident respublikadır. Yəni, siz deyirsiniz, bütün baş verənlər cavabdeh prezidentdir. Bir dəqiqə, üzr istəyirəm. Mən elə düşünmürəm. Görmə edirəm, Azərbaycan 2003-cü ildən üzübəri nə uğur əldə edibsə, onun hamısının müəllifi birbaşa Azərbaycan prezidentidir, təbii ki, Azərbaycan xalqının... Nə məğlubiyyətə düşər olubsa, mənim kimdir? Nə müvəqqəti geriləmə var, Azərbaycan prezidentinin siyasəti hər şeyi görür, bilir və ona da cavab verir. İnşallah, icazə verir. İnşallah, yaxın vaxtlarda da biz görəcəyik ki, yenə ən rahat vəziyyətdən çıxan Azərbaycan olacaq. Ona görə durub deyək ki, Maliyyə Naziri belə elədi, görünmür, yalan söhbətdir. Hər şey görünür də, hər şey bilinir də, hər şeyində hamı da cavabını alır. Azərbaycanda cəzasızlıq mühiti yoxdur. Əgər orta hesabına götürəndə, bayaq ilə Sərdar belə bu prezidentin dövründə 4 dənə nazirin deyək ki, həbs olunmağından danışdı. 10 ildə ərzində 4 dənə nazir bu balaca söhbət deyil, eşidirsinizmə? Hələ o xırda məmurları demirəm və yaxud xırda o bir yerdə baş verən prosesləri demirəm. Dünyanın hansı ölkəsində, korrupsiyaya görə, cinayətə görə bu qədər nazir həbs olunur? Dünyanın hansı ölkəsində? Yox, icazə verin də... Deməli, kadrlar düzgün müəyyən olunmayıb ki, bugün cinayətkar onlar hamısı. Yox, icazə. Əvvəla, bilirsiniz necədir? Bilirsiniz necədir? Deyir, o qələbənin atası çox olur, məğlubiyyətsə yetirir. İndi biz icazə verdi. Yəni biz indi problem deyik, problem yox. Problem məngənəsini deyik, bu elə yaxşıdır ki, biz elə müzakirə eləyirik onu. Onu icazə verdi. Əgər məsələ burasındadır ki, əgər biz elə bu cürə müzakirələr apara-apara vəziyyətdən çıxış yoluna doğru gediriksə, bu elə özü də müəyyən qədər belə deyək. İrəlləşdi. İrəlləşdi, əlbəttə irəlləşdi. Nədən irəlləşdi? Nədir bunun irəlləşdi? Bir dəqiqə, mən yenə deyirəm, misal üçün, mən təkcə Azərbaycana baxmıram. Mən durub biraz belə deyək də, obri dövlətlərə də, daxı ki, Avropiyanın işim yoxdur mənim, amma Rusiyanı bilirəm mən, Qazaxıstanı bilirəm. İndi Ermənistan, Gürcistanı bunu qoyuram, heç mən ümumiyyətlə Azərbaycanı, Ermənistan, Gürcistanla müqayisə eləmə fikrinə deyiləm. Mən İranı bilirəm. Yəni, Azərbaycan onlardan yüksəkdir, yoxsa? Yox, Azərbaycan, Ermənistanı, Gürcistanı qoyuram bura, əlbəttə qat-qat bütün parametr. Amma beynəlxalqdan başlanan hesabına görə Ermənistan iki dəfə bizdən yüksəkdir. Minimum adam başına düşən məhsul istehsalına görə, minimum əmək haqqına görə Ermənistanda iki dəfə bizdən yüksəkdir. Sən nədən daha... Hardan götürmüşsün o rəqəm? Sən hardan götürmüşsün o rəqəmləri? Mən rəsmi statistika, Azərbaycan statistikasından və Ermənistan statistikasından, o cümlədən beynəlxalq statistikadır. Sən hardan götürürsən? Biz icazə verir, əgər Ermənistanın baş naziri... Sovet hökumətinin vaxtı, Ermənistanda olan yeraz... Bu ayrı məsələ, Sovet hökuməti ayrı məsələ idi. Azərbaycanda bütün maşın qayırma zavodları dağıdırır. Sərdar bəy, Ermənistanın baş naziri etiraf elədi ki, mən gələnə qədər Ermənistanın statistika xidmətinin verdiyi rəqəmlər düzgün rəqəm olmayıb. Azərbaycancılar düzgündür. İcazə verir, hələ ki Ermənistandakı deyilir. Yəni, ona görə görünə edirəm, bizim əgər polemikamız, deyək ki, vəziyyətin, tutaq ki, hər hansı bir məmurun, deyək ki, Güngülcə vardırsa, vicdanın oyanmağına təsir edirsə, bu əla bir şeydir. Sən imkanəyimizə biz onun vicdanını oyadaq axı. Sən istəyirsən ötbastır eləsən, sən xəstəliyi gizlədirsən, sən təhlükəni gizlədirsən, biz narahatıq niyə, müxalifət kimi? Azərbaycanda nəzarət olmayan xaotik hərəkətlər başlaya bilər, dövlət çökər, ona kollaps deyirlər, kollaps, biz default vəziyyətinə yaxınlaşırıq. Sənin xarici borcuma bax. Dövlət büdcəsində getdikcə sürətlə dövlət büdcəsinin müəyyən edilməsində gəlirlərin azalmasına bax. Ondan da sonra deyirsən ki, biz deyirsən ki, elə-eləcə məmurun, hansı məmurun? Stalin deyirdi ki, hər şeyi kadrlar müəyyən edir. Əgər sənin kadrların hamısı oğru, cinayətkar, hamısı dövlət və milli maraqlara xidmət etməyən adamlardır. Sən hansı, valla prezidentimiz ən gözəl, ideal bir islahat yol xəritəsi müəyyənləşdir. Mən mətbuatda kim o yol xəritəsini həyata keçirəcək?
Bak kim? Bu cinayətkarlar, bu oğrular, bu korrupsiyonerlər, dövləti dağıdanlar, bunlar necə keçirdə bilərlər həyata? Sən... Bunların bildiyi bir şey, oğurlasın. İndi deyirsən ki, prezident kağızları bir yol xəritəsi çızıbsa, Azərbaycanda hər şey yox. Əksinə, özümüzü anlada bilməliyik. Biz prezidenti də aitmalıyıq. Həmin kadrlar da aitmalıyıq ki, hamımız üçün, hamımız üçün, prezidentinə də, nazirinə də, müxalifətinə də, xalqın özünə də çox böyük təhlükə var, qarşıdan gəlir. Bu təhlükə, bax Suriyada, üz istəyirəm, müxalifət ayağa qalxanda, mən bir müxalifət liderinin Türkiyə televiziyasında mənim kimi çıxışına qulaq asdım. Dedi ki, biz bilsəydik ki, Bəşir Əsədə qarşı qalxmağımız Suriyanı bu vəziyyətə salacaq. Bəşir Əsədə qarşı qalxmazdıq. Amma Bəşir Əsəd də bilsəydik ki, vaxtında bu cürə idarə etmək olmaz, o da o cürə idarə etməməliydi ki, sonda Suriya bu günə gəlib çıxmazdı. İndi həm Azərbaycan iqtidarı, həm Azərbaycan müxalifəti, həm də Azərbaycan xalqı əgər başımızın altında yastıq qoyub bu prosesləri malalamaq, problemi örtmək, xəstəliyi gizlətmək yolu tutacaqsa, Azərbaycan Suriyadan betər bir vəziyyətə düşəcək. Bizim narahatımız bu dünənki tədbirdə də mən çıxış elədim və dedim ki, burada söhbət yaranmış vəziyyətdə kimisə ittiham eləməkdən yox. Hələlik bu heç. Hər kəsin öz vicdanı qarşısında məsuliyyəti var, qanun qarşısında məsuliyyəti var və siyasi məsuliyyəti var. Amma bu gün biz həyəcan təbliğ çalmalıyıq ki, bu cür olmaz. Məsələn, özün də etiraf edirsən ki, 2016-cı ildə başladılan o islahat siyasəti var. 2016-cının axırında heç bir nəticə vermədi. Bu nə deməkdir? Hökumət artıq islahat həyata keçirmək imkanı itiribdir. Təşəkkür edirəm Sədər bəy. Xahiş edirəm vaxt məsələsinə. Əvvəla mən burada epizodik bir cümlə oldu. Cavid bəy, sizin dilinizdən oldu. Yəni ordu mən üzr istəyirəm. Siz dediniz, yəni, siz dediniz. Yox, yox. Cavid bəy o problemli sayılar sırasında ordunu da sadədi. Yəni ordu ilə bağlı problemimiz yoxdur. Ordu işə də düşəcək. Yox, orada baş verən ölüm halları, əsirlərin son vaxtlar nə? Son hətta illərdə, son illərdə orada demirlər ki, ölüm yoxdur. Yəni adi həyatda ölüm deyək ki, dinc əhali arasında ölüm qat-qat çoxdur. Yox, yox, ordu. Bu gün sosial problemimizin kökü ordudan gəlmir. Ən ideal vəziyyətdədir. Kapitan Savadın nazirindən gəlir. Yəni İqtisadi sferanı rəhbərlik eləyən adamlar qanun qarşısında cavabdehlik daşımalıdır. 100 min Azərbaycan cəmiyyətinin istənilən kəsimin götürür və 100 min də Azərbaycan ordusudur. Baxın görün, hansında ölüm çoxdur, hansında xəstəlik çoxdur. Ordu ilə müqayisə. Yox, mən bir dəfə bu məsələni araşdırmışam, üzr istəyirəm. NATO. Sərbə, vaxtımız Rusiyanın və Türk ordusunda sanitar ikisi, yəni əsgər ölümü. Adam başına düşənə ikiyə görə Azərbaycan ordusu ən yaxşı vəziyyətdədir. Məsələn, Rusiyada 2500 nəfər sanitar 2 normaldır. Yəni bir ildə Rus ordusunda 2500 nəfər soldat ölürsə deyirlər normaldır. Onların təxminən 1 milyona yaxın əsgər var. Bizim də 100 minə yaxın əsgərimiz. O hesabla bizdə 100 nəfər olmalıdır. İndiyə qədər Azərbaycanda müharibə istisna olmağını, dinc dövrdə 100 nəfər adın 2 verməmişik. Bu onu göstərir ki, Azərbaycan ordusunda sanitar 2 normadan çox-çox aşağıdır. Yəni bunu etiraf edirəm. Qaldı ki, fikrinizi tamamlayın. Mən razıyam Sərdar bəy ilə. Əgər Azərbaycan müxalifəti bu gün deyək ki, sağlam nöqteyi nəzərdən diqqəti problemlərin üstünə çəkirsə, məqsəd Azərbaycan iqtidarını ayırtmaqdırsa, məqsəd problemlərin aradan qaldırılmasında iqtidara dəstək verməksə, çiyin verməksə, bu çox əla. Yəni, bu qlobal problemdir. İnanın mənə, yəni bir dənə iqtidar bunun öhdəsindən gələ bilməz. Yəni, bu nə... Mən yenə deyirəm, mən bayaq çatadım... İqtidara misal... dəstək vermək üçün iqtidar dövlət televiziyasından açar xalqın üzünə, müxalifət gələ, sənin kimi hökumətin, sən yox. Hökuməti təmsil iqtisadçı gəlir ora. Mən ona deyim ki, qardaş, sən bu şeyi niyə belə edirsən? Bunu niyə belə edirsən? Amma hökumət Azərbaycan müxalifətini tam təcrid edir. Özü də tez-tez səhvdən düşəndə deyirlər ki, müxalifət bizə bir yol xəritəsi versin, müxalifət bizə bir layihə versin, ya çıxış yolu göstərsin. Siz indi kimi deyirsiniz? Bax, Azərbaycan televiziyasında prezident strateji yol xəritələrini imzalandıqdan sonra... Bir dənə müxalifət görürsünüz orada. Hökumət... Mən çıxıb dedim, o yol xəritəsi... Valla, siz görmədirəm, siz orada çıxış edənlərə fikir verin. Onların böyük əksəriyyətini qəzetdə izləyin mətbuatda. Orada ən kəskin müxalifətçilər var ya, akademiyadan orada... Kimdir? Adı tamiləsin. Bir nəfər adındır. İndi buradan çanda mən deyərəm, ad çəkmədim. Gizlidir, dövləsindir. Yox, bir dəqiqədə, bir dəqiqədə. Mən Azərbaycan xalqını gördüm. Bir dəqiqədə. Yəni, hökmən deyil ki orada, yəni söhbət ondan gedir ki, o strateji yol xəritələrlə bağlı ən obyektiv təhlillər gedir. Hansı istiqamətdə inkişaf gücləndirilməlidir? O opponent var orada, sadəcə opponentin qaydası ayrıdır. Sən hökmən deyirsən ki,
Sərdar Cavuz çıxmalıdır ora. Özün doğumlu göbəni kəssə desə apanə. Yox, elə deyil, elə deyil. Onların hamısında üzr istəyirəm. Çox gözəl ideya apanətliyi var. O Azərbaycan şəxsən Azərbaycan. Bəs mənim vaxtımız sona çatır. Son, yəni qarşıdakı 6 ayda ən azı biz belə götürürük. Qarşıdakı 6 ayda indiki vəziyyət kəskinləşər yoxsa yaxşılığa doğru sizcə irəliləyəcək? Mən elə başa düşürəm o addımları ki, Azərbaycan rəhbəri hazırlayıb, xüsusən bu son dövrə. Yəni əslində bəlkə də strateji o 2016-cı ilin əvvəlində keçirilən müşavirələr özün qəbul olunan qərarlar öz nəticəsini versəydi, bəlkə də strateji yol xəritələrinə ehtiyac qalmazdı. Yəni dünyada proseslər sürətlə dəyişir. İqtisadiyyatın geriləməsi çox əcaib formada gedir. İndi mən ilə başa düşürəm, ən azı strateji yol xəritələri yaxın 2017-ci ildə, yaxın 5 ayda, 6 ayda siz demiş, proseslərin müəyyən qədər o negativ inkişaf sürətini dayandıracaq, negativə tərəf inkişafın dayandıracaq, müəyyən bir tormozlama prosesi, sonra isə inşallah mən ilə başa düşürəm, biz irəliyə doğru irəliyəcəyik, biz irəliyə doğru getməliyik, bizim başqa çarəmiz yoxdur. Yəni Azərbaycan cəmiyyətinin yaxşı gününə, Azərbaycan xalqının, Azərbaycan iqtidarının yaxşı gününə sevinən ətrafda dövlətlər, adamlar azdır, amma yaman günümüzü gözləyənlər çoxdur. Ona görə ən azı biz bu amili nəzərə almalıyıq ki, biz inkişaf eləməyə, irəliyə getməyə məhkumuq, bu yolda getməliyik. Mən elə başa düşürəm, ən azı ölkə prezidentinin, ölkə iqtidarın bu bir il ərzində verdiyi qərarların sayına baxsaq, bayaq Sərdar bəy dedi ki, dedi qərar verilir, sonra ləğv olur. Bəli, verilir. Yəni görülür ki, yerində deyil də bu əfki effekt yaradır. Tutaq ki, valyutanın Azərbaycana çıxmağına qadağa qoyuldu. Sonra gördülər ki, valyuta Azərbaycana gəlmir. O qadağanı aradan götürürlər. İndi ola bilər. Qərar verəndə onlar hesablanmır mı? Yox, hesablanır. Hesablanır. Qərar verəndə onlar hamısı hesablanır. Amma ətraf mühit necə reaksiya verəcək? Yəni bunu hesablamaq mümkün deyil. Eşidirsinizmi? Yəni alimlər, iqtisadçılar hesablayır, qərarı verir. Ətraf mühit, xarici iş adamı necə reaksiya verəcək, onu bilmək mümkün deyil. Ona görə deyək ki, misal üçün, yəni ən vacibi odur ki, iqtidarın reaksiyası çevik və adekvatdır. Həm adekvat, həm çevik reaksiya, mənimlə başa düşürəm, o vərdiş bundan da sonra davam edəcək. Allah qoysa vəziyyət inşallah yəni yaxşılığa tərəf edəcək. Əvvəla tamamilə çox yanlış bir proqnoz verir. Çünki beynəlxalq qlobal böhrandan bayaqdan danışır. Bütün dünya ekspertləri müəyyənləşdiriblər ki, qlobal iqtisadi böhranın dərinləşməsi davam edəcək. 2017-ci ildə özünün kulminasiyasına çatacaq. 2008-ci ilin yarısından sonra ehtimal olunur ki, sabitləşmə olacaq. Böhranda sabitləşmə. Azərbaycanda gələn il vəziyyət olduqca ağır olacaq. Həddən artıq kasıbçılıq artacaq. Biz də Azərbaycanda ictimai siyasi vəziyyəti müzakirə etdik. Qonaqlarımız da Sərdar Cavuzoğlu, Azərbaycan Demokratik Partiyasının sədri və Mübariz Əhmədoğlu, Siyasi İnnovasiya və Texnologiya Mərkəzinin rəhbəri. Hər şeyə təşəkkür edirəm. Çox sağ olun.